Türkiye'nin İstanbul şehrinde iyunun 28'inde başlayan Ace of Mice turizm sergisinde Azerbaycan milli stentle təmsil olunur. Serginin keçirildiği İstanbul Kongres Mərkəzində xüsusi bannerlər, salon, zal və dəhlizlərdə video görüntülər vasitəsilə Azərbaycanın turizm imkanları nümayiş etdirilir. Milli stenddə yeni turizm hədəfi olaraq təqdim olunan Qarabağa xüsusi maraq müşahidə olunur. Tədbir çərçivəsində təşkil olunmuş iki tərəfli görüşlər zamanı Dövlət Turizm Agentliyinin rəhbərliyi Türkiyə ilə turizm əlaqələrinin gələcək perspektivlərindən bəhs ediblər. Əlaqələrimizin turizm sahəsi üzrə daha da genişlənəcəyi diqqətə çatdırılıb. Sərgi çərçivəsində təşkil edilən panel görüşlərində də iki qardaş ölkə arasında qarşılıqlı məlumat və təcrübə mübadiləsinin, eləcə də birgə layihələrin həyata keçirilməsinin vacibliyindən danışılıb. Qeyd edək ki, Ace of Mice turizm sərgisi iyunun 30-una dək davam edəcək. Dünyanın 3-cü ən böyük kongres, toplantı və tədbir sərgisi olan bu sərgi 2014-cü ildən etibarən Türk Hava Yolları şirkəti tərəfindən təşkil olunur. Sərginin məqsədi iştirakçı ölkələrə yeni bazarlar və müştərilər qazandırmaqdır. 200 stendin təmsil olunacağı sərgiyə 3 gün ərzində 15 min ziyarətçinin qatılacağı gözlənilir. Sərgidə 11 əsas mövzu üzrə 69 spiker pandemiyadan sonra işgüzar turizm sənayesinin gələcəyinə dair çıxışlar edəcək.